Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Qış aylarında hər kəsin sevərək yediyi narıngi meyvəsinin qabıqlarının xalq təbabətində qızdırmanı salmaq və soyuq dəyməni aradan qaldırmaq qabiliyyətinin olduğunu bilirdiniz. Bu meyvənin hətta yarpaqları belə mövsümü xəstəliklər zamanı əsl təbii dərmandır. Bugün sizə narınginin yarpaqları və qabıqlarından çox asan başa gələn müalicə vasitəsini təqdim edəcəyik. Diqqətiniz bizdə olsun. Videomuz başlayır. Dəyərli izləyicilər, bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı, bir bax YouTube kanalımıza abunə olmağa sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. A, D, K vitaminləri ilə zəngin olan naringi kalium, magneziyum, dəmir, fosfor kimi minerallara malikdir. Naringidə təbii antiseptik olan fitonsidlər var. Qabığının 1-2% efir yağından ibarətdir. Qış mövsümündə yeyilən meyvə orqanizmi vitaminlə təmin edir. Eyni zamanda malik olduğu yüksək C vitamini sayəsində immuniteti gücləndirir. Naringi qabığı ilə dəmlənən çay bəlğəm gətiricidir. Digər sitrus meyvələri kimi naringinin də qızdırmanı salmaq və soyuq dəyməni aradan qaldırmaq qabiliyyəti var. Xalq təbabətində məşhur olan müalicəvi vasitəni hazırlamaq üçün naringinin qabığından və yarpaqlarından daha çox istifadə edilir. Soyuq dəymə zamanı. Soyuq dəyməni aradan qaldırmaq üçün naringi qabıqlarından hazırlanan buxar vannası effektivdir. Naringi qabığında piridin adlı maddə var ki, bu maddə orqanizmi viruslardan qoruyur. Eyni zamanda iltihab əleyhinə və allergi əleyhinə təsir göstərir. İngaliyasiya üçün çox da qalın olmayan qabıqlar seçin. Qabıqların quru olması daha yaxşı olar. Qabıqları qaynar suya atın. Orada yumşalmasını gözləyin. Sonra 10-20 dəqiqə həmin suyun buxarı ilə inqaliyasiya edin. Çalışın ki, burnunuzun sağ və sol dəlikləri ilə eyni anda yox, növbəli şəkildə nəfəs alasız. Bir də unutmayın ki, buxar vannasından sonra müəyyən müddət soyuğa çıxmaq olmaz. Ən azından 1 saat isti evdə qalmaq vacibdir. Öskürək zamanı. Nəfəs almadakı narahatlıqdan yaxa qurtarmaq üçün təzə naringinin qabıqlarından istifadə etmək lazımdır. Qabıqları xırdalayın. 2 xörək qaşığı xırdalanmış qabığı yarım stəkan qaynar suya əlavə edin. Vam odda təxminən 10 dəqiqə qaynadın. Sonra oddan götürün. Ağzını bağlayın və gözləyin. 1 saatdan sonra qarışımı cuna ilə süzün. Bu qarışımdan gündə 4 dəfə, hər dəfə 2 xörək qaşığı olmaqla yeməkdən 20 dəqiqə əvvəl qəbul edin. Bronxit zamanı. Bir fincan qaynar suya 20 qram üyüdülmüş quru naringi qabığı əlavə edin. Vam odda 10 dəqiqədən artıq olmayaraq qaynadın. Oddan götürdükdən sonra 1 saat gözlədin. Ardından cuna ilə süzün. Hazır isti məhlulu gündə 3 dəfə, yeməkdən 30 dəqiqə əvvəl içmək lazımdır. Ağızdakı iltihablanmalar və infeksiyalı yaralar zamanı. Ağız boşluğunu yaxalamaq üçün məhlul naringi yarpağından hazırlanır. 10 naringi yarpağını xırdalayın, 2 stəkan qaynar suya əlavə edin, ağzını bağlayın, 2 saat gözləyin. Sonra cunu ilə süzün və yeməkdən sonra stəkanın 3-də 1-i qədər götürüb ağzınızı yaxalayın. Həzm prosesini normallaşdırmaq üçün quru naringi qabıqlarını qaynatmaq, yaxud da qara çaya qatıb içmək olar. Bu içki mədə bağırsaq traktını dezinfeksiya edir, həzm sisteminin işini normallaşdırır. Arıqlamaq istəyənlər üçün günün əsas yeməyindən sonra naringi dəmləməsi içsələr, arzuladıqları nəticəni qısa zamanda əldə edəcəklər. Mastit zamanı. Öncə qeyd edim ki, mastit süd vəzinin soyuqlamasıdır. Bu zaman nahiyədə xoşa gəlməz mikroflora əmələ gəlir. Naringi qabıqları həmin mikroflora ilə mübarizədən qalib çıxa bilir. Buna görə də naringi qabıqlarından hazırlanan məhlulu təhlükəsiz vasitə kimi ürəklə istifadə etmək mümkündür. 50 qram üyüdülmüş quru naringi qabığı, 10 qram üyüdülmüş biyan kökü götürün. İngridiyentləri qarışdırın. 2 stəkan qaynar suya əlavə edin. Ocağın üzərinə qoyun. Qaynayanda götürün. Sonra odu söndürün. Ağzını bağlayaraq 1 saat dəmləməsini gözləyin. Gün ərzində 2 dəfə, hər dəfə 1 stəkan olmaqla ilıq halda için. Aram-aram döş nahiyənizin sağaldığını görəcəksiniz. Yuxusuzluq zamanı. Naringinin qabığındakı efir yağı sinir sisteminin sağlamlığına xidmət edir. Sinirləri sakitləşdirir və yuxu rejimini normallaşdırır. Yuxusuzluğun əsas səbəbləri sırasında sinir gərginliyi də var. Bu zaman ürək tez-tez döyünür, insan əsəbləşir. Yaxşı olar ki, yatmazdan qabaq ayaqlarınızı naringi qabığı qatılmış su ilə vanna edəsiz. Bir stəkan təzə yaxud da qurudulmuş naringi qabığı götürün. 13 litr qaynar suya əlavə edin. Sonra qarışımı vam odun üzərinə qoyun. Qaynara düşən kimi götürün.
Təxminən bir saat qarışımı ağzı bağlı şəkildə saxlayın. Sonra cunu ilə süzün və ayaqlarınızı vann edin. Proseduru yatmazdan bir saat əvvəl gün aşırı olaraq təkrarlayın. Suyun temperaturu 37-38 dərəcə olmalıdır. Zil əleyhinə. Bu zaman sizə turş naringi lazım olacaq. Orta ölçülü naringi qabığı və tumları ilə birgə istifadə olunmalıdır. Kiçik bir fincana biraz sirkə tökün. Naringini əzərək sirkəyə qatın və qatılaşına qədər qarışdırın. Alınan qarışımı zilin üzərinə yaxın. 15-20 dəqiqə gözləyin. Bir neçə prosedurdan sonra zillər yoxa çıxacaq. Sakitləşdirici vanna. Miqren tumları, nevroloji narahatlıqlar, yuxusuzluq kimi hallarda məsləhət görülür ki, sitrus meyvələrinin qabıqları ilə vanna qəbul edilsin. Bu prosedur üçün hardasa 3 meyvənin qabığı lazımdır. Qabıqları üyüdün və şirəli qaba tökün. Üzərinə 1 litr qaynar su əlavə edin. Ağzını bağlayın və dəmləməyini gözləyin. Elə ki, hazır olduğu hamam vannasındakı suya qatın və sakitləşdirici vannanı qəbul edin. Vitaminli içki. Limon və naringi qabıqlarını heç vaxt atmayın. Bir mandarini və bir limonun qabığını şirə çəkəndən keçirin. Alınan şirəni bir stəkan suya qatın və vitaminli içkini əldə edin. Zövqə görə bu içkiyə banan dilimi, kətan toxumu, hətta bir qaşıq bal belə qata bilərsiniz. İndi də keçək zərərləri və əks təsirlərinə. Faydalılıq dərəcəsinin yüksək olmasına baxmayaraq, bəzi hallarda naringi ilə ehtiyatlı davranmaq lazımdır. Sitrus meyvələrinin tez-tez allergiya səbəb olduğu artıq heç kimə sir deyil. Ona görə də 2-3 yaşından aşağı uşaqlara sitrus meyvələrinin verilməsi məsləhət görülmür. Naringinin malik olduğu bol miqdarda C vitamini mədədə qıcıqlanma yarada bilər. Əgər mədədə yara varsa, bu kimi narahatlıqlar formalaşa bilər. Mədə bağırsaq traktında hər hansı bir orqanın soyuq dəyməsi zamanı naringinin qəbulu dayandırmalıdır. Həmçinin meyvənin acqarına yeyilməsi məsləhət görülmür. Naringi şəkərli diabetdən əziyyət çəkən insanlarda narahatlıqlar yarada bilir. Çünki onun ləzzətli dilimlərində böyük miqdarda saxaroza var. Şəkər xəstələri mandarini az yeməlidir. Cəmi bir neçə dilim. Əgər özlərini narahat hiss edirlərsə, ümumiyyətlə rasiondan naringini çıxartmalıdırlar. Hepatit və nefrit xəstələri də naringi yeməməlidir. Meyvənin tərkibində böyük miqdarda A vitamini və karoten var. Hər ikisi də qaraciyər hüceyrələrində toplanmağa meyillidir. Əgər orqan hər hansı bir xəstəlik səbəbi ilə zəifləyibsə, bu depolama onu daha da zədələyə bilər. Bugün sizə naringinin faydalarından və zərərlərindən danışdım. Bilirəm ki, naringi sitrus meyvələrindən ən məşhur hesab olunur. Onun vətəni şimal-şərqi Hindistandır. Yetkin naringi ağacının uzunluğu 7 metrədək çata bilər. Həmişə yaşıl sayılacaq bu ağacların çiçəkləri ağ olur. İlk 5 ildə ağac bar vermir. Sonra isə təxminən 12 il müddətində ondan meyvə yığmaq mümkündür. Belə dəyərli izləyicilər, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.